Hörmətli kəşif, bir Azərbaycan vətəndaşı kimi sizin hər birinizə dərin minnətdarlıq edirəm. Bugün təbirə gəldiniz. Qəhrəman kəşfiyyatçı Qarabağ Ordenli Həmdağa Bağlı Hüseynzadənin ad günündə onun ailəsində birləşirsiniz. Çox sağ olun. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə parlaq qələbə ilə sına çatan Vətən müharibəsi göstərdi ki, Vətən müharibəsi içimizdəki qəhrəmanlığı çıxardı. Bu qəhrəmanlığı ki, bizim hər birimiz bu torpaq, bu vətən uğrunda şəhid olmağa hazır oldu. Bu müharibə göstərdi ki, Azərbaycan azadlığını, müstəqilliyini, bayrağını, qürurunu, mənliyini hər şeydən üstün tutan igidlərin yurdudur. Bu igidlər sübut etdilər ki, Azərbaycan sadəcə müəyyən sərhədləri olan coğrafi məkan deyil. Azərbaycan müqəddəs olmalı və bu torpaq uğrunda vuruşmağa, şəhid olmağa dəyər. Həmin igidlərdən biri xüsusi təyinatlı qüvvələrin kapitanı, Xallı ləqəbli qəhrəman kəşfiyyatçı, Qarabağ Ordenli Həmdağa Bağlı Hüseynzadədir. Mən Həmdağanın sağlığında görməmişəm. Amma bugün Həmdağanın çox mükəmməl bir obrazı var mənim gözümün. Qəhrəmanlıqla meydana atılan və bu meydandan əsl qəhrəman kimi ayrılan igid bir əsgərin, bir zabitin obrazı. Həmdağa bu meydana qəhrəman olmaq üçün atılmamışdı, amma bu meydandan qəhrəman kimi ayrıldı. Mən Həmdağa haqqında Azərbaycan televiziyasında Bayraq Oldum Enmədim adlı filmin çəkilişləri zamanı Həmdağanı daha yaxından tanıdım. Onun valideynlərinin, müəllimlərinin, döyüş yoldaşlarının söhbətlərində. Və Həmdağa 17 yaşından sərasər 13 il Azərbaycan dövlətinə, vətənə xidmət edib, şərəfli zabit ömrü yaşayıb. Həmdağa elə bir qəhrəman olub ki, onun qəhrəmanlığı bugün də hər kəsin dilində əzbərdir. Təbii ki, Həmdağanın döyüş dostlarından birinin bir sözünü heç vaxt unuda bilmirəm. O belə dedi. Həmdağa son döyüşə gedəndə mən şəhid olmağa gedirəm. Mən şəhid olana qədər vuruşacağam. Bu sözləri yalnız vətənini canından artıq sevən bir zabit, bir əsgər söyləyə bilərdi. Təbii ki, bugün Həmdağanın ömrü, Həmdağa haqqında çox danışmaq olar. Amma bugün mən istəyirəm Həmdağanın bioqrafiyasını, qısa ömür yolunu, qısa lakin şərəfli ömür yolunu bir daha sizə xatırladım. Hüseynzadə Həmdağa Bağlıoğlu 13 avqust 1990-cı ildə Bakı şəhərində anadan olub. 1997-ci ildə Bakı şəhəri Nəsimi rayonu Abdullah Şaiq adına 54 saylı tam orta məktəbin 1-ci sinifinə daxil olub. 2008-ci ildə həmin məktəbi bitirəndən sonra Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olub. 2012-ci ildə Azərbaycan Ali Hərbi Məktəbini fərqlənmə ilə bitirib. 25 iyul 2012-ci ildən tarixindən 28 iyun 2013-cü ilədək Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Təlim və Tədris Mərkəzinin motoatıcı taqım komandiri kursunu bitirib. 2013-cü ildə Ağcabədi rayonunda yerləşən en saylı hərbi hissədə, sonra isə Ağdamın Yusifçanlı kəndində yerləşən hərbi postunda xidmət edib. 24 iyun 2013-cü il tarixində Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 95 illiyi yubiley medalı ilə təltif olunub. 2014-cü ildən Azərbaycan Respublikasının xüsusi təyinatlı qüvvələrində xidmət etməyə başlayıb. 2014-cü il noyabr ayından en saylı hərbi hissədə baş kəşfiyyatçı, 2017-ci il may ayından en saylı hərbi hissədə qrup komandirinin müavini, 2019-cu ildən isə qrup komandiri vəzifəsində xidmət edib. 2016-cı ildə aprel döyüşlərində iştirak edib və göstərdiyi igidliyə görə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medal ilə təltif olunub. 2015-ci ildə Türkiyə Cümhuriyyətində komanda təməl kursuna, 2016-cı ilin sentyabr, 2017-ci ilin iyul aylarında Gürcüstan Respublikasında təhsilini davam etdirmək üçün kurslara göndərilib və kursları bitirdikdən sonra sertifikatla təltif olunub. 5 dil bilirdi. Xidmət etdiyi illər ərzində hərbi hissə komandiri tərəfindən dəfələrlə fəxri fərmanlarla mükafatlandırılıb. 2018-ci il 26 iyun tarixində Azərbaycan ordusunun 100 illiyi Azərbaycan Respublikasının yubiley medalı, 2019-cu ilin 29 iyun tarixində qüsursuz xidmətə görə 3-cü dərəcəli medal ilə təltif olunub. Nəhayət, 2020-ci ilin sentyabr ayının 27-sində başlayan Vətən müharibəsində Murovdağ silsiləsi canavar qulağı deyilən postların alınması zamanı qəhrəmancasına şəhid olub. Hərbi memorial məzarlıqda dəfn olunub.
Ölümündən sonra Qarabağ ordeni Kəlbəcərin azad olunmasına görə və Vətən uğrunda medalları ilə təltif olundu. 2023-cü ildə İgidliyə görə medalı ilə təltif edilir. 2018-ci ildə ailə qurmuşdu və bu evlilikdən Həmidə adlı bir qız övladı var. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Təbii ki, Həmidə haqqında çox danışmaq olar, çox söyləmək olar. Amma bayaq dediyim kimi, bugünkü tədbirimizdə çox möhtəbər qonaqlar iştirak edir. Mən sözü Yasamal rayon İcra Hakimiyyəti başçısının birinci müavini Hüseyin Əfəndiyev. Buyurun. Çox vətənlər, tədbir iştirakçıları, xanım qeyd etdiyi kimi biz bugün Hüseynzadə, şəhid Hüseynzadə Həmidə ağanın mövluduna burada yığışmışıq və onu bugün anın günü onun üçün. Əlbəttə ki, xanım artıq kifayət qədər Həmidə ağa barədə, kapitan Həmidə ağa barədə məlumat verdi. Mən də istərdim bir məsələyə toxunum. Həmin an, Həmidə ağanın şəhid olduğu an biz məlumatı əldə etdiyi kimi biz yadımdadır ki, gəldik ünvanına, Bağa kişinin ünvanına. Həmin gün çox kədərli gün idi. Bağa kişidəki çox çətin və ağır əlbəttə ki, bu xəbəri keçirtdi və bir məsələyə toxundu. Onu mən hər yerdə qeyd edirəm. Bağa kişi dedi ki, lakin biz bu müharibəni qələbə ilə bitirsək və Şuşanı və Qarabağı işğaldan azad etsək, o Həmidə ağanın qanı halal olacaq. Bağa kişi gördüyün kimi, belə deyək də, sənin arzun, Həmidə ağanın ürəyində olan arzu və ümumiyyətlə burada şəhidlərin valideynləri durub, hamıya biz başsağlığı veririk. Onların hamısının qanı yerdə qalmadı. Və bir şey də qeyd etmək istərdim. Həmidə ağa o zabitlərdən idi ki, hansı ki, irəlidə gedib öz arxasıca, öz qrupasını, süd təyinatları aparırdı. Və məhz ona görə də elə Həmidə ağa müharibənin 3-cü günü şəhid oldu. Mən burada yığışan bütün anaların əllərindən öpürəm, ataların qabağını baş əyirəm və əlbəttə ki, Allah rəhmət eləsin, Allah bu dünyaları versin, Allah rəhmət eləsin. Mən bir məqamda deyim ki, Həmidə ağanın döyüş yoldaşları burada iştirak edir. Hansı ki, onlar Həmidə ağanın qəhrəmanlığını öz gözləri ilə görürlər. Onlardan bir nəfərə, Əfqan Zaxmayeva söz vermək istəyirəm. Salamlayıram hər kəsi. Çox sağ olun ki, belə bir gündə həmin valideynlərimin yanındasınız. Həmid haqqında çox şey danışmaq olar. Həmid komandir kimi bir əsl komandir, kişi kimi bir kişi idi. Komandir olmaq, hər kəs komandir ola bilər, amma hər kəs əsl komandir olmaq, əsl komandir vəzifəsini yerinə yetirməyi bacara bilməz. Həmid həm düzgün qərar verməyi bacaran, həm də əsl döyüş tapşırığını yerinə yetirməyi bacaran bir komandir oldu. Və onun tabirində olan şəxsiyyətdə bugünkü gündə bir çox şəxsiyyətin həyatda olmağının səbəblərindən biri də Həmidin göstərdiyi təlimlər və döyüş zamanı verdiyi düzgün qərarlar. Bilirsiniz ki, döyüş elə bir şeydir ki, döyüşdə yaralı olmalıdır, şəhid olmalıdır. Bu aydın məsələdir, qaçılmazdır. Döyüş varsa şəhidimiz olacaq, qazimiz olacaq və yalanmayıb şəhidlərimizi təbliğ edən şəxslərimiz də olacaq. Bu aydın məsələdir. Həmid uca bir zirvəyə ucaldı. O zirvə hər insana qismət olmur. Bir çoxlarımız şəhidlik zirvəsini arzulasaq da, ancaq o zirvəyə onu Allah Taala məsləhət bildiyi şəxsləri o uca məqama götürür. Həmiddən ilk tanışlığımız, ilk təlimlərimiz İsmail rayonunda olub. O da müəyyən tapşırıqlar yerinə yetirirkən və o gündən hansı ki, Kəlbəcərin Canabarsal postları deyilən bir postlar var. Çox ağır bir döyüşlərimiz gedən və çox ağır bir tapşırıqlarımız gedən bir yer olmuşdu. Kəlbəcəri hər kəs bilir ki, yüksəklik və dağlıq ərazidir, qayalıq ərazidir və o cür yerlərdə ağır tapşırıq yerinə yetirmək
və o tapşırığına düzgün qərar vermək, o tapşırığı düzgün yerinə yetirmək, şəxsiyyəti daha rahat yolla aparmağı bacarmaq hər komandira qismət olmadı. Onu təbii ki, Həmdağa öz taktikasından, öz bacarığından və hətta orada 50-60 metr məsafəni düşmənin minalmış ərazisi var idi. Ərazilərdən əsas bilirsiniz ki, hər şeydə ilk növbədə komandirin düzgün qərar verməyidir, komandirin şəxsiyyəti düzgün idarə etməyidir. Və orada da komandirin Həmdağanın yəni ən təhlükəsiz yollarla bizi aparıb lazımi nöqtəyə çatdırmaq, lazımi yerdə tapşırığın yerinə yetirməkdə çox böyük rolu olur. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Həmdağanın məqamı təbii ki, ucadır və həmin kimi də bütün şəhidlərimizin məqamı ucadır. Allah cəm şəhidlərimizə rəhmət eləsin, ailələrinə səbir versin. Qazilərimizə parlaq qələbə üçün minnətdarıq. Ömrümüz boyu onlara borclu olduğumuzu heç vaxt unutmayacağıq. Çox sağ olun. İndi isə sözü daha bir şəhidimiz, Sadıqlı İbrahimin atası Şahin müəllimə verməkdir. Şahin müəllim buyurun. Azərbaycan Respublikasının Qanun Müəllimləri, Azərbaycan Respublikası adlı şaheserin yaradıcısı, bütün dövrlər üçün Azərbaycan xalqının tarixində bölməzliyi belə olaraq qalacaq Heydər Əliyev Allah rəhmət edəyim. Şəhidlərimizi vəsf eləməyə mən vəsf eləməkdə acizəm. Çünki şəhidlərimizin qiyməti böyük yaradan yenilməz qüvvət və hikmət sahibi olan Allah öz müqəddəs səmanı kitabından şəriflə verir. İstər Bəqərə surəsi olsun, istər Ali İmran surəsi olsun, istər Tövbə surəsi olsun, istər Məhəmməd surəsi olsun. Bu surələrdən yalnız birindən Məhəmməd surəsindən bir ayəni diqqətli sayılacağım. Allah onları dünyada tanıq olduğu hüdud və sərhədlərini bildirir və onlar üçün bəzər və üllərini cənnətə daxil edir. Bəs buna görə də bizim şəhidlərimizin hamısını cənnətə edir. Əlbəttə, qanı öz qanları ilə Qarabağ torpağın suların şəhidlərimizin üzərinə Allahın salamı səlavatı oradakı kəsb olsun. Əlbəttə, Bağmanın bugünkü gündə mən sənə babasını almaq təsəvvür. O cümlədən bütün şəhidlərin valideynlərin adına ən başlıcası odur ki, bu şəhidlərimizin qanı yerdə. Onlar qisasların alınırlar. Əlbəttə, qisasların alınmasında, qisasın alınmasında dövlətimizin başçısının çox böyük İlham Əliyevin göstərdiyi siyasət nəticəsində torpaqlarımızın mən İlham Əliyevin gördüyü şey qiymətinə görə verə bilmərəm ki, 10 milyonluq xalqın bir damlası da mənəm. Amma bir şey diqqətini çatdırmaq istərdim ki, 3000 şəhidimiz var. 3000 şəhidin fəxri xiyabana girəndə ah naləsindən o anaların, ataların qulaq tutulurdu. İndi müəyyən mənada sakitlik yaranır. İlham Əliyevin gördüyü işə hər birimizin qiymət verməsinə görə mən Elşən Eloğlu'nun yazdığı kiçik bir şeir parçası var, onu diqqətini çatdırardım. Gündüzlər nə qədər deyib gülsəm də, yatamıram, dərd əkirəm gecələr. Sözləri desəm çatacaqmı bilmirəm, nə bilirsən nə çəkirəm gecələr. Gözlərimə yuxu yaddır əzəldən, çarə yoxdur özə şeir qəzəldən. Ey dünyanı gözəlliklə düzəldən, imdad elə, ta çökürəm gecələr. Həsrət məni ilmə kimi çözəldir, bu tənhalıq ömrümü çox nəzərdir. Taleyimi bozdaş kimi düzəldir, dərd adlanan vaxt düşürəm gecələr. Elşən kimi bezənmirəm özümdən, əsər yoxdur alovundan, közündən, uşaqlıqda ağlamayan gözündən, gilə-gilə yaş dökürəm gecələr. Əgər müharibə davam eləsəydi, İlham Əliyev gör öz siyasətin nəticəsində neçə milyon Azərbaycanlı kişisinin qadını gözü yaşlı olmaqdan qorudu. Mən cənab prezidentimizə buradan salamlarımı göndərirəm şəhid ailələri adından.
Cənab Prezidentimizə xalqımızın rifahı naminə görüləcək işdə uğurlar arzu edirəm və o cümlədən sizdən hər birinizi Allah qorusun. Çok sağ olun. Çok sağ olun. Allah size sabır versin. Siz başınızı uca tutun. Çünkü sizin evlatlarınız bu vətənin evlatlarına bir qanət güzel. İndi isə sözü Həmidağa Hüseynzadənin atası hörmətli Bağı müəllimə. Hörmətli dövlət ictimai nümayəndələr, o cümlədən Yasamal rayon, Nəsimi rayon icra hakimiyyətinin nümayəndələri, başda Hüseyn müəllim Güvəli xanım olmaqla bizim Həmdağanın oxuduğu məktəbin müdiriyyəti, müəllim kollektivi, Maşlağa kəndindən gəlmiş 209 nömrəli məktəbin müəllim kollektiv heyəti, Həmdağanın işlədiyi xüsusi təyinatlı qüvvələrin, onun iş yoldaşları, döyüş yoldaşları, bizim qazilərimiz, mənim qonşularım, Yeni Azərbaycan Partiyasının üzvləri və həmin Nəsimi rayonu, həmin Yasamal rayonu bugün Həmdağanın ad günündə iştirak edirlər. Mən öz adımla, ailəm adımla hamınıza təşəkkür edirəm, minnətdarlıq edirəm. Yəni ad çəkmək istəmirəm, çoxsunu istəyirəm, bir də ad çəkməyə qalsa gərək hamının adını çəkəm. Bu da mənim ən yaxın, ən əziz adamlarımdır. Yəni Həmdağanın dostlarıdır, yoldaşlarıdır, ev adamlarıdır, burada qıraq adamlar yoxdur. Yəni hamınıza mən təşəkkür edirəm, minnətdarlıq edirəm ki, bugünkü gün bizə dayaq oldunuz, dəstək oldunuz, gəldiniz bizimlə Həmdağanın mövludunu keçirirsiniz. Bu mövlud deyərdim ki, tək Həmdağanındır. Bu mövlud bizim Şahin qardaşımız dedi, o 3000 şəhid ki var 44 günlük müharibədə, o şəhid olan mövlud. Bu mövlud onların mövlududur, yəni Həmdağanın timsalında. Yəni mənim hətta deyərdim ki, bir şəhidim yox, 4-5 şəhidim var. Onlardan biri də Şirbaladır, Hüseynov, Sumqayıt şəhərində. Yəni orada dəfn olunur. O da yəni Həmdağı ilə bir dost idi, qardaş idi. Onlar da torpağa eyni gündə tapşırıblar. Allah onları da yəni yerlərini cənnət eləsin. Bütün şəhidlərimizə, mən Allah'tan səbir dilirəm olan valideynlərinə. Allah bizim şəhidlərimizi Kərbəla şəhidlərinə məşhur eləsin. Bugün bizim bu gözəl toplantımızı, bizim yığıncağımızı aparan Azərbaycan Respublikasının Mərkəzi Televiziyasının jurnalisti, ASTV-nin işçisi, Firuzə Nadir qızı bugün böyük bir əziyyət çəkdi, bugün bugünkü toplantımızı idarə elədi. Güzə xanım, mən sizə də təşəkkür edirəm. Allah sizə can sağlığı versin. Allah ölkəmizin başçısına can sağlığı versin. Cənab İlham Əliyevə, birinci xanım Mehriban xanıma ki, biz bugün burada toplaşmışıq sadə bir formada. Qorxusuz, hürksüz öz mövludumuzu keçirdik. Bu bizim prezidentimizin Mehriban xanımın sayəsində. Bir daha onlara da təşəkkür edirəm ölkə başçısına. Allah hamımıza can sağlığı versin. Gələn ayaqlarınız var olsun. Kimin adı çəkilmədi, deyilmədi, onlar hamısı bizim qəlbimizdədir. Bir daha sizə təşəkkür edirəm, minnətdarlıq edirəm. Çox sağ olun ki, gəldiniz.